Salam, hörmətli tamaşaçılar və sahibkarlar. Made in Azərbaycan verilişinə baxırsınız. Aparıcınız mənəm Ceyhun Səfər. İqtisadi İslahatların Təhlili və Kommunikasiyası Mərkəzi ilə birgə təqdim etdiyimiz verilişdə bugün nələri görüb eşidəcəyinizə dair qısa anonslarımız olacaq. Daha sonra söhbətimizi davam etdirəcəyik. Prezident İlham Əliyev göstəriş verdi. Strateji yol xəritəsi üzrə müvafiq tədbirlərin icrasını gecikdirən qurumlardan izahat tələb olunmalıdır. Bu gecikməni buraxan qurumlar düzəlişlər eləsinlər. Made in Azərbaycan adı altında buraxılan kərəyağına daha çox etibar edirik, yoxsa idxal edilənə? Strateji yol xəritələrinin icrası ilə bağlı monitorinq aparılıb. Bu məsələyə Prezident İlham Əliyev də Nazirlər Kabinetinin son müşavirəsində münasibət bildirib. Monitorinqin nəticələrinin ona məruzə edildiyini deyən dövlət başçısı, bəzi hallarda nəzərdə tutulan tədbirlərin icrasının gecikməsinin yol verilməz olduğunu vurğulayıb. Buna yol vermək olmaz. Bütün dövlət qurumları qarşısında vəzifə qoyulmuşdur. Hər bir dövlət qurumu bilir, nə etməlidir. Ona görə bəzi qurumlarda strateji yol xəritələrinin icrası 50%-dir, 70%-dir, bəzi qurumlarda 10%-dir, 15%-dir. Bunun izahatı tələb olunmalıdır. Mən bu göstərişi verirəm və tezliklə bax, bu gecikməni buraxan qurumlar düzəlişlər eləsinlər. Bütövlükdə strateji yol xəritələrinin qəbulu və elan edilməsi çox ciddi islahatdır. 164 prioritet və 683 tədbir nəzərdə tutulmuşdur. Onların hamısı 2020-ci ilə qədər öz həllini tapmalıdır. Ona görə tezliklə bu məsələ ilə bağlı monitoringin nəticələri və burada qüsur buraxan qurumlar tezliklə düzəlişlər etməlidirlər. Mənə mütəmadi olaraq məlumat veriləcək. Yubanma aradan qaldırılmalıdır. Adiyyəti dövlət qurumları nəticə çıxartsınlar. İndi isə bu il qeyri-neft ixracatımızla bağlı bəzi rəqəmləri səsləndirmək istəyərdik. Nazirlər Kabinetinin müşavirəsində Prezident İlham Əliyev qeyd edib ki, Azərbaycan ictimaiyyəti bu barədə məlumatlı olmalıdır. Görülən işlər müsbət nəticə verir. İlin 8 aya ərzində tərəvəz ixracı 68% artıb. Qeyri-neft sektorunun ən çox gəlir gətirən sahəsi pomidor ixracıdır. 8 ayda bu ölkəyə 128 milyon dollar gətirib və 60% artım var. Kartof 63%, salat tərəvəzi 20%, soğan ixracı 15 dəfə artıb. Pambıq 2,4 dəfə, o cümlədən pambıq difi 8,4 dəfə artıb. Spirtli və spirtsiz içkilər 28%, onun içərisində şərab 56% artıb. Meyvə ixracı bütövlükdə 12% artıb, ancaq alma və şaftalı üzrə artım 2 dəfədən çox olub. Süd məhsullarının ixracı da 4 dəfə artıb. Tütün məmulatları 45%, çay 63%, bitki və heyvan mənşəli yağlar 19%, şokolad 65% artıb. Sənaye məhsulları üzrə artım bu ardıcıllıqla qeydə alınıb. Qızıl 56%, alüminium 28%, elektrik enerjisi 4,1 dəfə, kimya sənayesi məhsulları 25%, toxuculuq məmulatları 92%, daş, gips, sement 34 dəfə. Azərbaycana hələ ki kərə yağının böyük bir hissəsi xaricdən idxal edilir. Daxildə də istehsalçılar bu məsələdə dönüş yaratmağa çalışırlar. Amma real vəziyyət necədir? Bu barədə sıradakı reportajda. Son 3 ildə kərə yağının istehsalında artım hiss edilir. İstəsək, özümüzü qarşıdakı illərdə kərə yağı ilə tam təmin edə bilərik. Ötən ilin yekunlarına görə 2 milyon 100 min tona qədər süd məhsulu istehsal olunmuşdur. Ancaq bu istehsal olunan süd məhsuluna nə qədər kərə yağın istehsalına gedir, bu əlbəttə ki, bazarın tələblərindən asılıdır. Son dövrlərdə bizim mətbəximizdə belə bir tendensiya formalaşmışdı ki, daha çox bitki mənşəli yağlara üstünlük verilirdi. Ona görə də kərə yağına tələbat azalmışdır. Ancaq indi son illərdə yəni yenidən kərə yağının populyarlığı artıb. Hazırda bizim kərə yağının özümüzü təmin etmə səviyyəsi 70%-dən yuxarıdır.
Bu da ötən ilin müvafiq göstərici ilə müqayisədə təqribən 6-8% artıma biz nail olmuşuq. Azərbaycanda təsərrüfatlarda sağlanan südün yağlılığı orta səviyyədədir. Kərə yağı almaq üçün normal hesab edilir. Südün yağlı faizindən asılı olaraq 19 litrdən 25 litrə qədər süddən 1 kilogram kərə yağı alınır. Bizdə ümumi respublika standartından südün yağlı faizi bütövlükdə heyvanın cinsindən və saxlama şəraitindən asılı olaraq təqribən 3,8% ətrafındadır ki, bu da kifayət edir ki, təqribən 20-22 kiloqram süddən 1 kiloqram kərə yağı istehsal olunsun. İdxal məsələsinə gəlincə, Kənd Təsərrüfatı Nazirliyinin rəsmisi bunun həmişə olacağını bildirir. Çünki kərə yağı üzrə alıcının seçimi daim dəyişkən olur. İdxal məsələsinə gəldikdə isə biz azad bazar iqtisadiyyat şəraitində yaxşıyırıq. Yəni, özümüzü tam təmin etdiyimiz halda da yenə də idxal ola biləcək. Çünki assortiment istehlakçıların istəyindən asılı olaraq idxal həmişə olacaqdır. O ki, qaldı keyfiyyətə, bizim kərə yağımız heç də xaricdə istehsal olunandan geri qalmır. Əsl Made in Azərbaycan brendidir. Xaricdən idxal olunan kərə yağlarının uzun müddət anbarlarda saxlanılması üçün, daşınması üçün, müəyyən qaydada həm onun qablaşdırılması, həm müvafiq şəraitdə saxlanması, bunların hamısının riskləri var ki, onun keyfiyyətinə müəyyən dərəcədə təsir edəcək. Ancaq özümüzdə istehsal olunan kərə yağı həm mənşə etibarilə özümüzə məxsusdur və hazırda bizim süd fabrikləri tam dünya standartlarına uyğun qurulmuşdur və daha yaxşı olar ki, özümüzdə istehsal olunan kərə yağından istifadə edək. Ötən ildən etibarən süd məhsullarının ixracı artıb. Düzdür, burada kərə yağının xüsus əksi o qədər böyük deyil. Ancaq digər süd məhsullarını biz artıq region ölkələrinə ixrac etməyə başlamışıq. İxrac etmək də bizim xarici partnerlarımızın istəyindən asılıdır bir növ. Hələlik buna başlanılmayıb, ancaq bu tamamilə gözlənilən haldır ki, digər süd məhsulları kimi kərə yağında ixracata keçiriləcək. Beləliklə, bir buraxılışımızı da belə tamamlayırıq. Made in Azərbaycan brendi ilə məhsul istehsal edən sahibkarların diqqətinə çatdırmaq istərdik ki, verilişimiz hər həftənin bazar günü saat 19:15-də yayımlanacaq. Maraqlı olanlar öz təqdimatlarını məhz bu verilişdə həyata keçirə bilər. Ona görə də çalışın öz adınızı milli dəyərə çevirəsiniz. Elə bizim kimi. Salamat qalın.